Əməliyyat taktiki təlimlər çərçivəsində pilotsuz uçuş aparatlarının heyətləri havadan müxtəlif hündürlüklərdə kəşfiyyat apararaq əldə edilən məlumatları idarəetmə məntəqəsinə ötürür. Kanal 13 xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, PUA-lar heyəti həmçinin şərti düşmənin mövqeylərinin, o cümlədən müdafiəsinin dərinliyindəki hədəflərin aşkar edilməsi və müvafiq məlumatların idarəetmə məntəqələrinə göndərilməsi üzrə tapşırıqları icra edir.